həyatdanış etdim. Hava biraz soyuq olduğu üçün öncə paltarlarımı dəyişdim, sonra isə blouzla saçlarımı yenilədi. Lakin ikinci qəhrəmanımın sürpriz olduğunu qeyd etmişdim. Bəli, o bədii oyma sənəti ilə məşğul olur. Açıqladığıma görə artıq Rauf Stagilə qonaq ola bilərik. Dinamik çəkilişimizin ikinci hissəsini bədii oyma sənəti ilə məşğul olan Rauf Stagilə emalatxanasında davam edirik. Xoş gördük Rauf Stagilə və onun tələbəsi Kənan. Təşəkkür edirik. Hər zaman Kənan fərqli olaraq, düzdür, biz son zamanlar dinamik çəkilişlərimizin sayını artırmışıq. Demək olar ki, studiyadan kənarda səyyar çəkilişlər edirik. Hər kəsin biz özümüz şahid olmaq istəyirik getdiyimiz yerdə. Siz hansı işlərlə məşğul olursunuz, dərinliyinə kimi. Əvvəllər, məsələn, keçən mövsümdə biz gənclər sadəcə sizin danışığınızla göstərirdiksə, onu əyani şəkildə sadəcə işləriniz. Bu mövsümdə biz işin dərinliklərinə yelənərək həmçinin onu sizin nəzərinizə çatdıracağıq. Usta, istərdim ki, ilk öncə özünüzü bizə və bizi izləyən gənclərimizə təqdim edəsiz. Sonra digər suallarımı ünvanlayım. Seyidzadə Rauf Telmanoğlu, 36 yaşım var, Bakı şəhərində yaşayıram. Bədii oyma işi ilə məşğul oluram. Düzdür, öz sənətim olmasa da, amma yəni bu işi artıq 20 ilə yaxındır ki, bu işlə məşğulam. Yəni çox sevdiyim üçün, içindən gəldiyim üçün bu işlə məşğul oluram. Çox gözəl. Usta, ümumiyyətlə ixtisasınız nədir? İxtisasım mühəndisdir. Azərbaycan Texniki Universitetinin Radiotexnika Fakültəsini bitirmişəm. Usta, sizin tələbələrinizdən biri Kənan bizim yanımızdadır, lakin tələbələrinizin sayı çox olmalıdır. Neçə tələbəniz var və onlar sizə necə müraciət edir? Bu işlə məşğul olmaq üçün xüsusi kriteriyalar mı tələb olunur? Yoxsa hər istəyən şəxs gəlib məhz bədii oyma sənəti ilə məşğul ola bilər rahat bir şəkildə? Bilirsiniz necədir? Bu işlə məşğul olmaq üçün gərək insanda istedad olsun. Yəni, hər adamda bu alınmır. Yəni, mən onların içindən də istedadlı insanları təbii ki, seçib götürürəm. Şəxsən, qolumda da, qardaşda da olan var. İstedad olmayandan sonra mənə gərək deyil. Amma yad tanımadığım birisi olsun. Gəlsin ki, mən bu sənətdən yələnmək istəyirəm, öyrənmək istəyirəm. Mən onu bir neçə gün sınağa çəkirəm, öyrədirəm, baxıram, görürəm. Alınırsa, yəni o işə, yəni bu qapı açıqdır onun üçün, öyrədə bilərəm o sənəti. İndiyənə kimi bəlkə də bir 25-30 tələbəm olub. Sadəcə olaraq, onlar gedib dövlət işində işləyənlər var, başqa yerə gedənlər var, yəni başqa işlərdə işləyənlər var. Amma yenə də boş vaxt tapan kimi yenə gəlirlər bizim yanımıza, yenə də bu işdə işləyirlər. Çünki artıq bu işdən zövq alırlar onlar. Ümumiyyətlə, bədii oyma sənəti ilə məşğul olmaq, bizi izləyənlər də ağlına belə bir sual yaranacaq. Ümumiyyətlə, bu sənət onlara nə verəcək? O istedadlı olmaqdır, həyatı gözəl baxımdan görməkdir, tərbiyədir. Milli adət-ənələrimiz, məsəl üçün bizim düzəltdiklərimiz, ən əsas mən tələbələrimə öyrədirəm burada, milli musiqi alətlərini düzəltməyi. Və bu alətlərdən də indi, məsəl üçün, biz hər şey, bizdə ud da düzəldirik, saz da düzəldirik, no, burada bunu istedadı olub bacarmaq lazımdır. Yəni, burada bıçaqdan düzgün davranmağı bacarmaq lazımdır. Yəni, bıçaqdan düzgün davranmağı bacarsaq, orada hər bir şey düzəltmək olar. Əlinizdə olan, hazırda üzərində işlədiyiniz ağac bərdə bizə danışardınız. Ümumiyyətlə, işinizi bitirdikdən sonra hansı alət əmələ gələcək və bu iş üçün hansı alətlərdən istifadə olunur? Məsələn, hansı ağac növündən istifadə edirsiniz? Simlər necə yığılır? Haradan əldə edirsiniz bunları? Ümumi bir məlumat verərdiniz bizim nəzərimizə. Bu aləti düzəltmək üçün, yəni milli musiqi alətlərini və yaxud da başqa işlər görmək üçün biz qoz ağacından, fıstıq ağacından istifadə edirik, qoz ağacından istifadə edirik, şam ağacından da istifadə edirik. Sadəcə olaraq burada fərqlər budur ki, yəni qoz ağacından işləyəndə 3 günə, 4 günə əmələ gəlir bir tar, amma şam ağacından işləyəndə 1 günə. Nəyə görə usta? Yəni şam ağacı obrisi ağacların nisbətən yüngül olduğu üçün, asan kəsildiyi üçün, yəni yumşaq olduğu üçün tez əmələ gəlir. Obrisi ağaclar biraz ağır olduğu üçün biraz gec olur, amma indi tələbələrimə əsasən mən şamla öyrədirəm ki, yəni şamla öyrənsinlər bu işi, tam yiyələnsinlər, bıçaq tutmanın qaydasını bilsinlər. Başqa ağaclara, yəni o ağır ağaclara sonradan keçirlər onlardır. Sonradan keçir. Siz artıq 20 ildir bu işlə məşğulsunuz. Əminəm ki, bizi digər ölkələrdə təmsil etmişsiniz layiqincə. Bu hansı ölkələr olub və həmin o təmsil etdiyiniz ölkələrdə sərgilər keçirmişsinizmi? Necə qarşılanıb bizim suvenirlərimiz, milli musiqi alətlərimizdə? Bizə bunlar haqqısın. Çox ölkələrdə olmuşam mən. Türkmənistanda, Türkiyədə olmuşam, Avstriyada olmuşam, Almaniyada olmuşam, Slovakiyada olmuşam, Çexiyada olmuşam. Yəni bu ölkələrdə biz necədir? Onlar bizim milli musiqi alətini görmədiyi üçün onlara qəribə gəlir. Və onlara biz olduğumuz yerlərdə, məsələn, xaricdə olanda biz həqiqətən də milli musiqiçilərimizi aparırıq, xanəndələrimizi aparırıq və onlar orada canlı olaraq ifa edirlər. Onlar canlı olaraq ifa edəndə o aləti orada görür, ondan çıxan səsi, ondan çıxan səsləri, məsəl üçün musiqiləri gördükdə ona maraqlı olur və bizim onun suvenirini düzəltdiyimizi görəndə ona maraqlı olur. O böyüyü olmasa da suvenirini mütləq alıb aparır, qoyur ki, evinə. Bu Azərbaycanın tərənnüm edən milli Azərbaycan musiqisindən çıxan yəni alətlərdir, olan alətlərdir bunlar. Onun üçün onlar üçün çox maraq doğulduğu üçün alır. Ən çox Türkiyədə məsəl üçün başqa ölkə Avstriyada, Almaniyada bunlar çox maraq var idi. Çünki orada türklər çox yaşadığı üçün Azərbaycanlı türklər daha çox maraq edirdilər bu
aletlere. Çox xoş oldu. İstərdim ki, bir alətin üzərində bizə daha detallarına kimi göstərərdiniz. Ümumiyyətlə, iş necə ərsəyə gəlir? Olar? Olar, buyurun, göstərə bilərik. Yəni, əl hissəsindən taxtanın elə bir ki, çanaq hissəsi ilə qulp hissəsindən ayrı kəsilir. Sonra o yonulur, yəni yumru hissəsində onun üzündə çox getməyəcək qədər ruçka izləri qoyulur. Yəni, bir çəkilik. O çəkilişdən uşaqlara mən başa saldığım kimi, yəni bu ruçka izinə girməyəcək qədər onu yonuruq. Sonradan onun yumru formasını alandan sonra tarım. Tam onu elə bir ki, bənzədir bir tarım formasına. Sonra ortasından onu mən uşaqlara başa saldığım kimi simmetriyasını götürürük ki, yəni simmetriyalar da qaçılmamalıdır ki, çünki tarı yonanda onun çanağına görən qulpu nə boyda olmalıdırsa, çanağı bura, qulpun bura nə qədər olmalıdırsa, aşıq yeri nə qədər olmalıdırsa, onların hamısının elə bir ki, necə deyirlər, o simmetriyasını qaçırtmamaq şərti ilə yonmağa öyrədirəm. Elə məhz ona görədir ki, hər halda burada bir çərçivə görürəm, çörək ağacı yazmışsınız öz bıçağınıza. Elə çörəyiniz deyəsən, həmin bu bıçaq vasitəsilə çıxır, işinizin özəyi olmaq ibarət. Yəni, başqa bir alətlərdən istifadə etmirik. Sırf bizdə bu bıçaqdan bir taxtadır. Yəni, bu bıçağı düzgün istifadə etmək şərti ilə istədiyimiz taxtanın üzərində, istədiyimiz formanı ala bilirik. Siz desəz ki, məsələn, çəkiyici, siz desəz ki, məsələn, nəsə qayçı, mən bu taxtadan düzəldəcəm onu. Yəni, bu bıçağın vasitəsilə əlavə heç bir alətin istifadə etməmək şərtilə. Ona görə də bu işin adı sırf əl işi sayılır. Yəni, əllə yonuruq. Vaxt, zaman tələb olunur. Yəni, bir dəqiqə, 10 dəqiqə alınmır. Bir saat, iki saatda bunun üstündə şəkil çəkirik, baxırıq, oxşadırıq, göstəririk və onu düzgün istifadə etmək şərti ilə yonuruq. Every morning when I woke up, I was choked up. I was living without a purpose. Always jumping over hurdles, doing circles. In the dark with a broken compass. Can't explain the way it feels. I could triple my own words. I made mistakes that much is clear. Hazırda usta boyalama prosesini icra edir. İstərdim ki, mənim də ona yardımım toxunsun. Daha doğrusu, bu işin ən xırda bir detalını mənə öyrətsəniz. Məsəl üçün, bu boyalama işini görün, məndə alınacaq, yoxsa yox? Anlar, yəni burada elə bir çətin bir şey yoxdur. Sadəcə olaraq burada əlin gələk əstirməyəsiz. Yəni, qoyduğunuz səviyyədə bir yoxlayın, baxın, bəlkə sizə olar. Nə bilmiyorlar, bəlkə mən də gələcəkdə sizə müraciət etdim, məşğul işləm, məşğul olmaq. Mənim də əllərim çox asılır. Düzədirəm, məşğul yox. Biraz, yəni, yaxşı, yəni tam üstdən xətti düz götürmürsünüz, amma yəni öyrənmək olar. İnanıram ki, alınar sizdən, nə vaxtda müraciət edəcəksiniz. Nə vaxtsa alınacaq. Bu mənim birinci işim idi. Usta, ümumiyyətlə, bizə istehsalat prosesindən danışa bilərsiniz. Tələbələrinizlə birlikdə gün ərzində necə çalışırsınız burada, nələr edirsiniz? Tələbələrlə bir yerdə biz əsasən birdən-birə, yəni bir tara, bir neçə tara işləmirik. Yəni birdən 50 tarı birdən yonuruq, yəni 50-60 tarı birdən hamı köməkdə oturaq şəkildə. Yəni indi Kənan 15-20 yonur, mən 15-30 dənə, mən yonuram, yəni 3-5 gün ərzində. Yonduqdan sonra başlayırıq onları elə bir ki, aşıqlamağa. Aşıqlama deyəndə, yəni 50 nəfər işlədikdən sonra bir nəfər aşıqları möhkəmlədir biz bura və o aşıq möhkətlənmiş hazırları verir mənə. Mən onlara bu gördüyünüz şəkildə kant vururam, yəni ona naxış vururam, yəni üstünün çərçivəsini ayırıram. Tarın üzüyünlə altının arasında olan çərçivəsini ayırıram. Və ayırdıqdan sonra verirəm Kənana, Kənan onu bütün üzünü laqlayır. Və laqlayandan sonra biz bunu şəffaf laqla laqlayıb asırıq və sabahsı gün onu simə hazırlayırıq. Rauf usta və tələbəsi Kənan sayəsində sizi bədii oyma sənətinin iş prosesi ilə tanış etdik. Lakin bu çox zəhmət tələb edən bir iş prosesidir. Bir neçə dəqiqədə ərsəyə gələn bir şey deyil. Lakin sizə biz burada digər hazır kompozisiyalar təqdim edə bilərik ki, elə siz özünüz də bunu şəhərimizin mərkəzində, xüsusilə də turistlər üçün satışda olanda görürsünüz. Məhz belə emalatxana şəraitində hazırlanıb ərsəyə gəlir. Məncə, çox qiymətli və dəyərli əl işlərdir. Təşəkkür edirik Rauf ustaya və tələbəsi Kənana. Çox sağ olun. İşiniz avam da olsun deyirik. ilin mart ayı vətənin sarsıntılı günləri idi. Dövlət çevrilişinə cəhd edən silahlı dəstələr Ağstafa rayonuna toplaşıb ölkəni qan çanağına çevirmək istəyirdilər. Amma vətənin məğrur oğul və qızları